Xoş gördük sizi, hörmətli YouTube kanalı izləyiciləri. Mövzumuz hamiləlik və hamiləlik boyunca qəbul edilməsi zəruri olan vitaminlər haqqında olacaq. Hər bir hamilə qadını maraqlandırır yəqin ki, bu sual ki, hamiləlikdə mütləq vitamin qəbul edilməlidirmi? Əslində, mən deyərdim ki, normal qidalanan, balanslı şəkildə qidalanan bir hamiləyə mütləq vitamin təyin edilməlidir deyə bir şey yoxdur. Yəni, hamilə normal, balanslı qidalanırsa, balanslı qidalanma nədir? Yəni, hər bir mikroelementin, yəni hamiləlik üçün zəruri olan, tutaq ki, dəmir, fol turşusu, yod, D vitamini ilə zəngin qidaları normal şəkildə hər gün qəbul edirsə, normal porsiyalarla qəbul edirsə, onun vitamin almasına gərək yoxdur. Lakin məsələ budur ki, balanslı qidalanma çox çətin bir məsələdir. Yəni, birincisi, məhz tutaq ki, yodun zəngin olduğu, yodun daha çox olduğu qidaları bir hamiləyə daima ye desək, o bu qidalardan bezəcək. Həmin qidalar daha çox da dadlı olmaya bilər, onu sevməyə bilər və qidalanmamız əsasən bir çox produktlar, bir çox məhsullar ətrafında toplandığı üçün o balansı saxlamaq, həmin mikroelementləri, həmin vitaminləri hamiləyə zəruri miqdarda hər gün qəbul etmək qeyri-mümkün olur əksər hamilələr üçün və buna görə də həmin elementlərin, həmin vitaminlərin həb şəklində qəbulu bütün ümum dünya səhiyyəsi tərəfindən də hamilə qadınlara tövsiyə edilir və hansı vitaminlər vacibdir? Bunlardan birincisi fol turşusudur. Fol turşusunun ilk 3 ay ərzində, yəni 12 həftəlik hamiləlik müddətinə qədər qəbulu hər bir hamilə üçün zəruridir. Çünki fol turşusunun çatmamazlığı, döldə sinir borusu defektləri, mərkəzi sinir sisteminin bir çox qüsurları kimi vəziyyətlər yarada bilər. Onun qəbulu bu riskləri qat-qat azaltmış olur. Xüsusən də ilk trimestrdə 12 həftəyə qədər. Bu, birinci hamilələr tərəfindən qəbul edilməli olan vitamindir. İkincisi, yod preparatlarıdır. Həmçinin yod preparatları da dölün mərkəzi sinir sisteminin formalaşmasında, qalxana bənzər vəzinin formalaşmasında, bundan başqa qadının özünün qalxana bənzər vəzisinin hamiləlik boyunca normal fəaliyyət göstərməsinə səbəb olan, kömək edən və zəruri mikroelementlərdən biridir. Ona görə də elə fol turşusu çox vaxt yodla birlikdə yəni istehsal edilir. Fol turşusunun olduğu, yəni buraxıldığı həblər hamilələr üçün əksər hallarda yodun da zəruri miqdarını özündə birləşdirmiş olur ki, onların ikisinin bir yerdə qəbulu daha rahat olur hamilə üçün. Və üçüncü qəbul edilməsi zəruri mikroelement vitaminlərdən biri dəmir, tərkibində dəmir olan preparatlardır. Dəmir nə üçün qəbul edilir? Çünki hamilə bir qadın anemiyaya, yəni qan azlığına deyək, meyilli olur və hər gün dəmir preparatının qəbul edilməsi anemiyanı önləyir, qan azlığının yaranmasının qarşısını alır və bu da yenə də Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən qadınlar üçün tövsiyə edilən, yəni mikroelementlərdən biridir. Və dördüncü, qəbul edilməsi zəruri olan və Ümumdünya yenə də Səhiyyə Təşkilatı tərəfindən hamilə qadınlara tövsiyə edilən vitamin D vitaminidir. D vitamini bir hamilə qadın üçün kalsiumun bağırsaqlardan sorulmasını və dölün skeletinin formalaşması, sümüklərinin normal inkişaf etməsi üçün zəruridir ilk növbədə və bundan əlavə bir çox, yəni insulin rezistentlik, dölün aşağı çəkili olması və s. kimi yəni hallarda da D vitamininin çox faydalı olması sübut edilmişdir bir çox tədqiqatlarla və hamilə qadınlara bu vitaminin gərəkən dozalarda verilməsi tövsiyə edilir. Bəs hamilə qadın bu vitaminləri alıb öz başına içə bilərmi? Yəni, bu sadaladığım vitaminləri həkim məsləhəti olmadan da qəbul etmək olarmı sual yaranacaq? Düzdür, nə qədər zərərsiz görünsə də, vitamin hesab edilsə də, yenə də bəzi hamilələrə bir çox problemlərdə bu vitaminləri belə vermək olmaz. Yəni, əks göstərişdir və ona görə də bu məsələni həkimin öhdəsinə buraxın. Bu vitaminin sizə lazım olub-olmadığını, heç bir ziyanın olub-olmayacağını və həmçinin də düzgün dozasını məhz həkim təyin etməlidir.